Tamam. Hər vaxtınız xeyir olsun, hörmətli xanımlar və bəyələr. Siz bu günlərim Vidadi İskəndərli 24 fevral 2022-ci il tarixdə Vidadi İskəndərlə YouTube kanalımda canlı yayım deyəm. E, söhbət burada demək axşam, bu gün axşam başlayacaq verilişlərlə məbər. Yəni bu günlərəm axşam Bakı vaxtı ilə saat 8-də e, Cümləyəm olacaqdır. Oradakı sizlərdən xahiş edirəm bu verilişi maksimum bəyənə və paylaşınca bizim çoxlu sayda qonaqlarımız olsun söhbət ondan gedir ki Ukrayn'da demokratiya və avtoritarizm, totalitarizm, həm rus demokratiya, avtoritarizmə və totalitarizmə mübarizə elan etdi. Çox təəssüfə doğsun ki İlham Əliyev demokrat tərəfdə yox apsaritizm terapi tutdu. Və çox bir biaburçu proses getdi və Sovet İttifaqı ilə Azərbaycan dövləti müstəqilliyini dövlət itirdi və o 22-ci fevralda Moskvada dostluq, əməkdaşlıq bəyannaməsi əslində Azərbaycan xalqının bir müstəqil dövlət kimi öz müstəqilliyini itirməsi deməkdir. Axşam saat 8-ə biz gənc tanışacağıq bu barədə və o cümlədən də mən sizə fakları gətirəcəyəm ki, İlham Əliyev Donbas, Donbas Xalq Respublikasına, DNR-a və Luqansk Xalq Respublikasına maddi yardım kimi Putin göstərişi ilə 20 milyard pul çəkmişdir. 20 milyard təsdiqə gətirirsinizmi? Və biz axşam bu vaxtda müzakirəyə başlayacağıq və bir daha xalqa sübut edəcəyik ki, Əliyev rejimi anti-millət rejimidir və o rejimi xoq məhbetməlidir çünki 25.000 30.000 azadlığında verdiyimiz şəhidlər demək olar ki şəhidlərin ruhu qanın battı. Əzizlərim bu 2-3 dəqiqalıq videonu paylaşın, bəyənin. Axşam saat 8-də Bakı vaxtı sizi canlı efirdə gözləyirəm. Hesab edirəm ki minlərlə insanlar bizə baxacaqlar, bizi dinləyəcəklər və mən sizə yemdirəm deyirəm ki İlham Əliyevin hansı şərəf və ləyaqətsizliyi, hansı addım atdığımı geniş təhlilə danışacağam. Odur ki, canlı yayımda olun, axşam saat 8-də görüşəndəki. Sağ olun. Ümidim varam ki, sizlər belə deyək, səbirsizliklə saat 8-i Bakı vaxtında gözləyəcəksiniz. Çoxlu faktlar gətirəcəm və sübut edəcəm ki, heydərizm quruluşu artıq çöküb və e, bütün dünya, dünya Ukraynanı müdafiə etdiyi halda İlham Əliyev şərəf və ləyaqətsiz hansı ki 44dür. 44 gün müharibədə Ukrayna bizi müdafiə etmişdi. O Rusiyanın tolaşı kimi Rusiyanı e, demək yanında oldu. Bununla da Azərbaycan xalqına, Azərbaycan dövlətçiliyinə böyük zərbə vurdu. Sağ olun. Məsələ minnətdaram. Paylaşın. Paylaşın ki, axşam saat 8-də bu günləri biz canlı efirdə sizinlə belə deyək. Bu e, məsələni müzakirə edək. Sağ olun.